Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 17B. Bu dərsimizdə biz qrammatika öyrənəcəyik. Və dərsin sonunda Quranda təxminən 24600 dəfə təkrarlanan 71 sözü öyrənmiş olacaq. Dərs müddətində ümumi qarşılıqlı fiziki əlaqə adlandırdığımız tipi aydan da istifadə etməyi unutmayın. Bu dərsimizdə biz sizinlə Quranda 750 dəfə təkrarlanan İlə söz önüsünü öyrənəcəyik. İlə, a, ə, ya, yə bir şeyə doğru ona tərəf mənasını verir. Biz iləni əvəzliklərlə birgə işlədəcəyik. Buna ən yaxşı nümunə kimi isə İnnə lillahi və İnnə ileyhi raciun ayəsini göstərə bilərik. Biz Allahdan gəlmişik və ona geri dönəcəyik. Burada ileyhi ona, raciun kim ki dönür deməkdir. Gəlin indi birlikdə tərcümə edək. İleyhi ona, ileyhim onlara, ileykə sənə, ileyyə mənə, ileykum sizə, ileyyə bizə. Bir daha təkrarlayaq. İleyhi ona, ileyhim onlara, ileykə sənə, ileyyə mənə, ileykum sizə, ileyyə bizə. Çox gözəl. İndi isə yalnız ərəbcə təkrarlayaq. İleyhi, ileyhim, ileykə İleyyə, ileykum, ileynə. Danışıq ərəbcəsinə keçmədən öncə gəlin yeni sözlər öyrənək. Raca'a sözü o döndü, qayıtdı deməkdir. İndi isə sualımız belədir. Həl raca'a zeyd ileyhi, zeyd ona qayıtdı mı? Cavab. Nəam, raca'a zeyd ileyhi. Bəli, zeyd ona qayıtdı. İndi digər əvəzlikləri cümlədə işlədək. Həl raca'a zeyd ileyhi, nəam, raca'a zeyd ileyhi. Həl raca'a zeyd ileyhim? Nəam, raca'a zeyd ileyhim. Həl raca'a zeyd ileykə? Nəam, raca'a zeyd ileyyə. Zeyd mənə döndü. Həl raca'a zeyd ileykum? Nəam, raca'a zeyd ileynə. Zeyd bizə döndü. Biz öyrənmişik ki, Rabbihi onun Rəbbi və Rabbihə onun Rəbbi. Bihi onda, bihə onda. Fihi onda, fihə onda, aleyhi onun üzərinə, aleyhə onun üzərinə, ileyhi ona, ileyhə ona deməkdir. Bu dərslik də bu qədər. Ötən dərslərimizə baxmaq üçün YouTube-da Bəyinə kanalına daxil olun.